İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi özünün növbəti iclasını keçirib. Tədbiri giriş sözü ilə açan qurumun sədri Vüsal Qasımlı bildirdi ki, Azərbaycanda neft gəlirlərinin azalması ölkə iqtisadiyyatı üçün qorxulu yuxuya çevrildi. Qeyd edək ki, İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi Prezident İlham Əliyevin 6 dekabr 2016-cı il tarixli fərman əsasında təsis edilib. Yəni, Azərbaycan iqtisadiyyatı ən qorxulu yuxusu neft gəlirlərinin kəskin düşməsi idi ki, onu gördük və sadəcə bundan qorxulu yuxu bizim üçün yoxdur. Və bunu nəzərə alaraq, ikinci tərəfdən artıq nəzəriyyə nöqteyi nəzərindən biz yeni iqtisadi siklə qədəm qoyuruq, digər tərəfdən isə yeni modelə keçirik. Bu nə deməkdir? Bu deməkdir ki, Azərbaycan iqtisadiyyatı yeni inkişaf mərhələsinə qədəm qoyuruq. Yəni, yaxın gələcəkdə biz yenidən xüsusiyyəndəki qeyri-neft sektorunun hesabına daha keyfiyyətli, daha dayanıqlı bir inkişaf xəttinin şahidi olacaq. Bu çox vacib bir məsələdir. Burada deməli, sadəcə bəzən görürüz ki, biz mətbuatdan da izləyirik ki, ondan sonra müəyyən müzakirələrdən də şahid oluruz ki, müəyyən bir pessimizm halları hiss olunur. Adətən bu belə olmalıdır, çünki hamı bu keçidlərdən bu və ya digər dərəcədə ziyan çəkir. Amma əslində qalsa mahiyyət etibarilə tamamilə çox təbii bir proses baş verir və əslində qalsa arzu olunan bir proses baş verir ki, biz yeni bir mərhələyə qədəm qoyuruq. Sadəcə 3 dənə məsələ var ki, bu məsələ ilə bağlı cəmiyyət bir ortaq konsensusa gəlməli və strateji yol xəttləri bunun üçün çox yaxşı bir platformadır. Biz yeni modeldə 3 məsələni nəzərə almalıyıq. Birinci növbədə iqtisadiyyatın rəqabət qabiliyyəti, ikinci məsələ sosial məsələdir, üçüncü məsələ isə iqtisadi təhlükəsizlik məsələsidir. Və bu 3 dənə bir-birindən yola getməyən paradigmanı biz bir çətirin altında birləşdirib təqdim etməliyik. Biznes, əlbəttə, daha çox əlavə dəyərin yaradılması və iqtisadiyyatın rəqabət qabiliyyətinin haqqında fikirləşir, təbiidir. Əhali ev təsərrüfatları daha çox fikirləşirlər ki, sosial rifah olsun, iş olsun. Dövlət isə ümumilikdə bunların hamısının birlikdə fikirləşməklə yanaşır, iqtisadi təhlükəsizlik fikirləşir. Və ona görə də bizim üçün yeni driver tapmaq o qədər də asan məsələ deyil. Yəni, bəlkə də bu kənardan kimlərsə görürsünüz ki, ümumiyyətlə, tənqid yaxşıdır, amma obyektiv olanda, prosesin mahiyyətini dərk edib tənqid edəndə bu daha yaxşı olur. Çünki onda bu tənqidlərin nəticəsində strategiyalar da təkmilləşir, adımlar da təkmilləşir və s. Rəqabət qabiliyyəti bizə əlavə dəyər üçün lazımdır. Biz bunu çox gözəl başa düşürük. Çünki bizim çox güclü əlavə dəyər yaradan driverimiz, neft artıq tarixə çevrilir, getdikcə bizim oradan gəlirlərimiz azalır.